اللهم صل على محمد وآل محمد وعجل فرجه أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولا هبل ولا قوة إلا بالله العلي العظيم الله تبارك وتعالى قرآن كريم ده بيرور أعوذ بالله من الشيطان الرجيم ولا ان ثبتناك لقد كنت تركن اليهم شيئا قليلا الله تبارک وتعالى İsra surasının 74-cü ayəsində belə bir mənada peyğəmbər əkram sallallahu alayhi ve alihi ve sellema ürəy və möhkəmlik verir. Qalbin imanın möhkəmlənməliyiqdə ona yol göstərir və buyurur ki, o biz idik ki, sənin imanın və sənin Allaha olan eşq, məhəbbətü, iradəyi Allah yolunda möhkəm qərar verdik və Allaha məhəbbətdə, Allaha eşqdə və dinin, Quranın, İslamın qorunmasında müşriklərlə, bütpərəssərlə müxtəlif savaşlarda, döyüşlərdə və Məkkənin fəthində bütlərin Məkkədən kənara saldırılmasında, bütlərin sındırılmasında ki, Məkkə fəth olundanda bildiyiniz kimi Məkkənin Kəbə evinin içərisi doluydu bütlən və hər bir tayfa bir bütə səyir edirdi, bütbərəsi idi. Peyğəmbər əkram sallallahu alayhi və sallam o bütləri bir-bir orada sındırdı. Əlbəttə böyük bir büt vardı. O bütə əl çatmırdı. Hədisdə var. O bütü sındırmaqdan ötürü ya peyğəmbər çıxmalı idi. Əleyhissalamın kürəyinə onu oradan atmalı idi yerə. Ya Əl-Ələssəlam peyğəmbər Əl-Ələssəlama kömək eləməli idi bircür ki, o bütün o yuxarıdan asılan bütün sındırsınlar, atsınlar yerə. Hələ orada tarixdə var ki, Rəsulullah (sallallahu əleyhi və səlləm) Əmir-ül-Müminlərlə İslam burucu, ya Rəsulullah, çıx mən, ayaqları qoy mən dişinimə, çıx Sən sındır onu. Peyğəmbər Əkrəm sallallahu əleyhi və səlləm buyurdu ki: "Ya Əli, məndə nübüvvət və imamat məqamı çox ağırdır. Sən ona dözə bilməzsən. Gəl mən səni qaldırım. Sən çıx. Sən o yuxarıdakı büt ki, ona əlimiz çatmır, onu sındır." Ərhəldə bütləri səndərlər Kəbədən atılır və Allah təbərək və təala bu hadisə ilə əlaqədə nazil olmuş bu ayədə bildirmək istəyir ki, ya Rasulullah sən və sənin ətrafında olanlar ki, biz əmr etmişük. Fəstəqim kəma umirtə və mən təbə məək öz ilahi eşqüzün yolunda. Allahə olan iman, Quran, peyğəmbər sallallahu əleyhi və səlləm içi bu yolu gətirib Allahdan və ən gözəl yol, ən ali yol və ən möhkəm yol, müqavimətçi, mübariz yol həmin ilahi yoldur. Sıratül müstəqimdir. Biz onu hər gün də Allah təbərək və təaladan istəyirik. Bu yolda möhkəmlik Allah təbərək və təaladandır. Yəni insan əgər mübarizədə, müqavimətdə və haqqın yolunda mübariz isə möhkəm dayanabilsə, bu da Allahın tövfiqidir. Və ayədən dəlalet elədir ki, ya Resulullah, əgər səndə ismet məqamı var ki, ismet məqamı var, sən günah etmirsən, sən günaha yaxın da durmursan və o günahdan möhkəm dayanmırsan, Allahım, dərgahında o bizim sənə olan lütfü mərhəmmətimizdir. İnsan nə qədər ki öz tutduğu yolda, yəni Quran, peyğəmbər, Əhləbeytəleyhissaləmun yolunda möhkəm dayansa, Allah təbari cə və təala onu müxtəlif imtahanlarla imtahana çəkəcək. Müxtəlif ağır, dünğül, müxtəlif imtahanlarla imtahana çəkəcək və bu imtahanlar o insanın Allah təbari cə və təala tərəfindən addəmlərinin möhkəm olmasına dəlalət edir. Necə ayədə buyurur: "Ləvla an səbətnake. Biz idik ki, sənin addəmlərini möhkəm elədik." Biz idik ki, müsəlmanlar döyüşə girəndə özlərindən 3 dəfə artıq, bəzən 10 dəfə artıq düşmənlərin müqabilində möhkəm dayanırlar. Bəzən dində, əkidədə geri çəkilmə yoxdur, mübarizədə zalimlərlə, zülmçarlıqla, fasiqlərlə, ədalətsizliyi ilə istər fərdi həyatda, istər ictimai həyatda heç vaxt insan gərək geri çəkilməyə və düşmənlərin müqabilində möhkəm dayanma və Allaha təvəkkül eləməklilə qələbəni ələ gətirə bilər. Biz keçən bəhslərimizdə istiqamət, müqavimət və mübarizə həq yolunda hüquq yolunda ilahi e, haklar və hüquqlar yolunda mövzusunda qeyd etdik ki insan bu mübarizənin möhkəmlənməsi və bu mübarizənin e, Allah yolunda daha da möhkəm olmasından ötürü hətta o mübarizənin müqəddəmasından ötürü onlardan biri də budur ki bu amil insanda möhkəm dayanmalı, möhkəm əqidədə olmalıdı ki, heç bir müşriklərin, heç bir düşmənlərin, zalımların, zülmkarların, Yəzid fasik və qoluzurların hansısa möminə, hansısa alimə, hansısa dinə, din xadiminə və həq yolunda olan insana olan ə, o qorxutmaları, bəziləri ay sizi asaruq, ay sizi kəsərük, ay sizi belə müxtəlif bəhanələrlə müxtəlif şərlərlə qorxudmaları mübariz insanı heç vaxt qorxutmamalı, heç vaxt onu çəkindirməməli, o bu yolda möhkəm dayanmalıdır. Çün zalim, fasik və təcavüzkar o şeytan vədələri ilə bəzən insanı qorxutmaq istəyir. Gəlmə, danışma, filan şey eləmə müxtəlif bəhanələr gətirir. Allah təbərək və təala buyurur ki, siz Ey Rasulullah, möminlərə de ki və özün də başda olmaqlıqla möhkəm olun. Sizin qədəmlərinizi biz möhkəmləndirərik. Sizin xəbəriniz yoxdu ki, biz düşmənin qəlbinə hansı qorxunu salmışıq sizin müqavimətçi olmaquza görə. Yəni əgər siz öz o əqidə özdəki Allah'a iman gətirmisiniz, etiqad bağlamamısınız, orada möhkəm olmusunuz, orada qədəmlərinizi Allah'a xatir möhkəm saxlasınız. Bu mübarizədə dala çəkilməsiniz və necə zalımlar özünün zülm yolunda fasik, fitne fesad yolunda özləri möhkəmdir. Yəni o şeytanın yolunda onlar möhkəm dayanıblar. Sizsə öz haqqın yolunda möhkəm dayanın. Onlar ki məğlubdur, onlar bu dünyada ola bilər müəyyən günləri Allahın onlara verdiyi imtihan günlərindən üzü qara çıxsınlar və bir müddət yaşasınlar, amma sonda yenə məqam gələcək, hamısı Allah təbərəkət. Gözün yuman kimi Allahın dərgahındadır. Gözün yuman kimi soru-sual başlayır, başqa alam başlayır. Artıq o alamda insanın dadına heç keçə tapa bilməz. Əgər zalımlarla, fasiqlərlə, zulmkarlarla, yezid və yezid sifətlərlə bir yerdə olsa. Amma Cərbəla məktəbində olan Quran peyğəmbər Əhl-i Beytə (ə.s.) məktəbində olan mübariz, müəmin, müminə, müxlis və xalis iman sahibi hansı bir əziyyət, müvəqqəti əziyyətlərə baxmasa da, möhkəm dayansa ilə həmin zalim dünyadan gedər. O da dünyadan getsə, artıq onun məqamı yerlə göy qədər fərqlidir. Allah təbariyhə odala əla bir məqam verir. Ya leyteni zalim deyəcək ki ya leyteni kumtu turaba ey kaş mən adam olmaydım torpaq olaydım Allah məni insan kimi yaratmaydım mən nə bədbəxt oldum bütün vücudumu verdim bu zalımların zülmkarların ixtiyarında və onlara xidmət elədim ya leyteni kumtu turaba amma ubru möminlər o qədər xoşbəxt olacaq ki Yale başqa bir ayədə ki, Yasin surasında buyurur ki, "Ey Kəş mənim tayfan bile idi." Yale tənni, yale tənələr də var bu dünya bərzəx aləmində ki, necə ki, o Nəcaşini qətli şəhadətə yetirdilər Hz. İsa (ə.s.)-ın köməkçilərin müdafiət eliyəndən sonra orda bərzəx aləmində daxil olan kimi Allah da varca otağa onun dilindən nəqlidir ki Ekaş mən tayfan bilidi ya le ya ya le tekau mi yalemun Ekaş mən gon bi ma qafara li rabbi Allahum məni necə bağışladı vəcəənənə minel mukramin necə mənə bir kəramətli məqam verdi gözümü yuman kimi bəs mübarizədə müqavimətdə bizim nə o alamdan bir qorxumuz olmalıdı ki, orada Allahə şükür, əgər orada müqavimətə mübarizə ilə insan bu yolda şəhid olub getsə, ali şəhadat məqamı ki, bütün peyğəmbərlərin imamlarının arvusudur. Amma dünyada da qalsa, bu mübarizə ilə yenə də Allahın dərəcəhində mömin və xalis bəndələrindəndir ki, o da bir xüsusi bir bəndələr məqamındadılar. Bəs möhkəm mübarizə, müqavimətin, sabit qədəmliyin, insan qədəmlərinin möhkəm olmasının biri də bundan ibarətdir ki, insan Allahdan bilsin ki, məni bu aləmi, kainatı mənə istiqamət verən, mənə möhkəmlik verən Allah təbərək və təaladır. Və əgər o mənə çəyiləməsə, mən heç bir yerdə, heç bir məqamda möhkəm və mübariz ola bilmərəm. Bu gündən etibarən biz növbəti bir bəhsimizə başlayırıq. İstiqamət və mübarizə bəhsinin başqa bir cəhətindən o da bundan ibarətdir ki, insan ümiyyətlə hansı sahələrdə öz həyatında istər fərdi, istər ictimai həyatda hansı sahədə möhkəm mübariz, müqavimətçi və e, imanın möhkəm saxlamalıdır ki, taqibəti ta, xeyr olsun və bununla da Allah təbərəkə u tacının razılığını ələ gətirsin. Allah ondan razı olsun, o da Allahdan razı olan halda kamil bəndəçilik məqamına çatsın. Biz xülasə olaraq ünvanın qeyd edirik ki, 8 yerdə, 8 məqamda, 8 cəhətdə belə deyək, 8 mövzuda insan müqavimətçi olmalıdır, mübariz olmalıdır, möhkəm olmalıdır, istiqamət göstərməlidir və Allah Tebaraka ve Teala ci əmr edir: "Fəstəqim kəma umirtə və men təbə məək." Ya Rasulullah, sən və sənə iman gətirənlər, sə ilə bir yerdə olanlar, yəni İslamı qəbul edib, Quran, peyğəmbər və Əhləbeytə (əleyhissəlam) yolunda möhkəm gedənlər, möhkəm dayansınlar və qədəmi, addımları möhkəm saxlasınlar, imanlarını əlindən verməsinlər, Allaha təvəkkül edəsinlər, eşq-məhəbbətlə 8 mövzuda bu bu istiqamət, bu mübarizə yüksək dərəcədə özünü göstərməlidir. Və bu 8 mövzunu inşallah biz bu gündən sonra bir-bir araşdıracağıq, gücümüz çatan qədər, Allah təbarkü və təala tövfiq verən qədər və çalışaq ki, inşallah bütün bunları biz öz fərdi və ictimai həyatımıza, həm fərdi həyatımıza, ailədə möhkəmlik, iman, əqida, Allah eşq, məhəbbət özümüzdə uşaqlarımıza, həyat yoldaşımıza və bütün bizi əhatə edən fərdi dostlarımızın arasında bunları tətbiq etməyə çalışmaqlıq, bunları təbliğ etməyə, çatdırmaqlıq, çatdırmaq, ağahlıq verməyik və Allaha təvəkkül edib e, qabağa getməyik. O 8 mövzu hansıdır və ictimai həyatda. İctimai həyat bəzən yürüsən fərdi həyatdan da çox mühümdür bu istiqamət. Bəzən insan evdə ola bilər nəsə bir istiqamət amma ictimai həyatda ictimai zülmün ümumi xalqın o ə, ictimaiyyətdə olan hüquqlarının qorunması, o yolda zülməndən, zülmçarlıqdan, zalımdan, yezidlərdən, fasiqlərdən və onların qolçuğumaqları ilə və bir sözlə zülmə, zülmçarlığa qarşı mübarizədə, təcavüzə qarşı mübarizədə möhkəm dayanmaqlıq Onun da möhkəmdir, fərdi həyatdan da möhkəmdir. Olar bundan ibarətdir ki, əvvəl insan istiqamət, müqavimət və mübarizə möhkəm dayanmalıdır. Allah təbərək və təaldan itaat etməlidir. Yəni iman olmasa, əqidə gücdən məsə istiqamət də olmayacaq. Bəs əsl budur ki, Allaha eşq, məhəbbət insan qəlbində ən yüksək məqamda olmalıdır və şeytanın ən Mühüm məsələlərindən, mühüm vəzifəsindən bu biri insan qəlbindən insanın imanın çıxardıb özünün ayaqlarını altına atmaqlıq. Yəni Əmirul-Müminləyəlsəlamın hədislərində var, nəhsül bəlahadakı şeytan insanı at kimi yüyənləyib özü çapmaq istəyir, hara lazımdır. Yəni insan əgər şeytana tabe olsa, mübarizədən, itaatdə Allah'a iman gətirməlidə özün əlindən versə, yəni şeytan minir onun boynuna, ayələrin gətirəcüy biz müsbət də bəhsərimizə və insanı çapır at kimi hara getsəsə ora da aparır. 1-ci itaatdə, 2-ci müqavimət olmalıdır, savaş və döyüş bölgəsində haqq uğrunda mübarizədə, 3-cü insan əhdinə vəfa eləməlikdə müqavimətçi olmalıdır, möhkəm olmalıdır, əhd-beyman bağlamızdan kişi kimi üstündə dayan. Allahın əhd-beymanı, Allah da şahid tutmusan. 4-cü fəqrərin müqabilində, bunları hamısını bəhs eləyəcük. 5-ci xəstəlik olanda insan müqavimət göstərməli, mübarizə aparmalıdır, Allah təvəkkül. 6-cı müsibətlərin müqabilində müsibət başa verə bilər. 7-ci elm tələb eləməyik çox çətindir, elmi tələb eləyir. Dərsə başlayıb 3 gündən sonra qaşıdı getdi, şeytan imkan vermədi, zəncirə atdı, boynuna çəkdi apardı. Və nəhayət 8-ci həqqi deməlikdə İnsan mübariz olmalı, müqavimətçi olmalı. Biz gələn bəhsərimizə inşallah bir-bir bu 8 bəhsin hər birində Qurani-Kərimə uyğun bəhsərimiz